Namiq Fərhadoğlunun ad günü oldu. Ad günündə iştirak edənlər şou aləminin say seçmə məşhurları oldu. Və bu haqda bir sujetimiz var, birlikdə izləyək. Aşıq Namiq Fərhadoğlu hər il olduğu kimi bu ildə öz ad gününü qeyd etdi. Happy birthday, happy birthday to you. Happy birthday just for you. Happy birthday, happy birthday to you. Happy birthday, happy birthday. Əziz qonaqlar, hər biriniz xoş gəlmişsiniz. Namiqi yad eləmişsiniz, Namiqin ad gündə iştirak edirsiniz. Hər birinizə xoş gəldin deyirəm Namiqin adından və öz adından. Mən sentyabrın 9-unda olmuşam, əziz dostlar. Sadəcə olaraq bu bir bahanədir. Dostları buraya yığmışam, gətirəm. Burada mənim dostlarım var ki, hər il deyir ki, oturaq. Deyirəm, mənim toyumda heç kəs gəlməyəcək. Niyə? Deyirəm, o qədər dostlarıma əziyyət vermişəm ki. Gecədə ailə üzvləri ilə yanaşı, şou biznes nümayəndələri, sənətkarlar, tanınmışlar və məşhurlar iştirak elədilər. Bugün Namiqin 90-cı baharını yaşayır və arz edirəm, yüz belə illər qarşılasın, sağlam can, uzun ömür, xoş gələcək, vurucu bərəkət, atanın evladı arzuları bu olar. Elə anasının da arzumuz odur ki, Namiq vaxtında ailə qursun, biz də baba olaq, biz də nəvə oynadıq. Və o böyük bizim arzumuzdur. Namiq əvəzsiz bir oğlandır, sənətimizi yaşadan, tariximizi yaşadan, sazımızı, sözümüzü, varlığımızı, folklorumuzu yaşadan bir oğlandır. Eşq olsun ona. Təbrik edirəm onu. Belə-belə gözəl ad günləri, şad günlərini görək. Mənim arzum odur ki, qəlbində olan nə arzusu varsa, Namiqin qəlbində olan arzusu. O yerinə getsin. Namiq, sənə can sağlığı arzu edirəm. Bugün ad günüdür. Namiq Fərhadoğlunun nəğməm nəğmələrə qarışsın bugün. Gözəllər ceyran tək süzsün ortada, zamanlar cəngi ilə yarışsın bugün. Mən səni təbrik edirəm, dəyərli dostum. Bu günləri də ekranlar təbrik edirəm səni. Sən cəsarətli oğulsan, sən sədaqətli, dəyanətli, hünərli oğulsan. Daha sonra Namiq Lider Magazin ilə sevincini bölüşdü. Ümumiyyətcə, Lider TV mənə doğma bir kanaldır, əsli bir kanaldır. Lider mənim evimdən sonra ikinci evim sayılır. Siz də sağ olun ki, Lider Magazin olaraq da gəlib çəkib şıxlandırız. Dəvət etdiyiniz bütün dostlarınız bugün buradadır mı? Hər kəs buradadır. Mən nəzərdə tutduğumdan da artıq dostlarımız gəldi. Hələ saat 2-yəcə mənim ad günüm davam edəcək. Özünü gör, kimi çağırmışam, hər kəs gəlir. Ay Namiq, deyəsən bu yaxınlarda özünə toy edib vağzalı ilə gəlin gətirəcəksən. Yalan sözdür. Bu yaxınlarda təbii ki, evlənmək fikrim var. Danışırıq, uyğun olaraq, qismət olaraq evlənər inşallah. Amma hələ ki, nə nişan yoxdur, nə də elçi getirmiş. Bəs görəsən, qız evinin bundan xəbəri varmı? Qızı yüz istəyər, birinə qismət olar. Nə deyə bilərəm mən? Namiqi də xoşbəxt olsun, mənim qızımı da. Həqiqətən də elçi düşünmü Namiq sizə? Sən məndən güclə nə isə soruşmaq istəyirsən. Valla hələ elə bir söhbət yoxdur. Səndən eşidirəm, o birisindən bu birisindən eşidirəm. Amma hələ elə söhbət yoxdur. Namiqi bəyənib və yaxud da ki, bir, yəni sənətinə, özünə qız verərdiniz mi? Qızım əgər razı olsa, onda deyəcəm. Mən öz razılığımı onda deyəcəm. Lider Magazin adından səni təbrik edirik. Tezliklə toy olsun, Lider Magazin də gəlib çəkib işıqlandırsın.